Alimlər qarın nahiyəsində yağları əritmək üçün 3 ən effektiv qidanı açıqlayıb. Arıqlamaq hər kəs üçün çox vacibdir. Xüsusilə yay ayları yaxınlaşdıqca insanlar müxtəlif üsullardan istifadə edir. Müntəzəm olaraq istihlak etdikdə bir çox dərdin dərmanı olan zəncəfil və bəhməz, yəni doşab qarışığı sağlamlığımızı yaxşılaşdırmaqla bərabər immunitetimizi qaldırır və bizi artıq çəkidən xilas edir deyə alimlər bildirir. Qarışığı hər səhər yeməkdən öncə içmək olar. 2 xörək qaşığı bəhməzə yarım çay qaşığı zəncəfil və 5-6 damcı limon əlavə edib udmaq bronxları təmizləyir, artıq yağları əridir. Eyni zamanda bu qarışıq sümükləri gücləndirir. Bu 3 qidanı səhərlər ac qarına 1 qaşıq istehlak etməklə öskürək və iltihabda müalicə olunur.